Dostluq çox önəmlidir. Hər kəsə də dost demək tələsməyik. Zaman, imtahanlar, şəraitlər, sıxıntılar, uğurlar, müvəffəqiyyətlər. Bunlar hamısı sonda yavaş-yavaş bizim özümüzə göstərəcək ki, kim həqiqi dostdur, kim yalancı dostdur. Yetər ki, sən tələsmə. Tələsmə deyəsən ki, dostumsan. Dostun onsuz da hadisələrlə özünün sənin dostu olduğunu göstərəcək. Və sən də görəcəksən onu. Allah bizə Allahla dost olmağı nəsib eləsin inşallah.